Xalq artisti Kazım Abdullayevə ağır itki üz verib. Aktyorun qardaşı Süleyman Abdullayev dünyasını dəyişib. Qeyd edək ki, Kazım Abdullayev Akademik Milli Dram Teatrının aktyorudur. Bakıda evlərdən 2 milyon manatlıq oğurluq etməkdə ittiham olunan Cavid Süleymanov və Əhməd Əhmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Zeynal Ağayevin sədirliyi ilə keçirilən iclasda hökm oxunub. Hökmə əsasən Cavid Süleymanov 9 il, Əhməd Əhmədov isə 8 il müddətinə azadlıqdan məhrum edilib. İttihama görə Əhməd Əhmədov və Cavid Süleymanov Səhiyyə Nazirliyinin sabiq baş infeksionisti, Azərbaycan Tibb Universitetinin yoluxucu xəstəliklər kafedrasının müdürü olmuş Cəlal İsayev və Azərbaycan Millisinin keçmiş yarım müdafiəçisi Ceyhun Sultanovun da mənzilini qarət edib. Zərər çəkənlər arasında uzun illər daxili işlər orqanlarında rəhbər vəzifələrdə çalışmış general-mayor Sahib Mirzəyevin oğlu Vüsal Mirzəyev də var. Cinayət işinin materiallarından məlum olub ki, alpinizm texnikası ilə mənzil oğurluqlarının üstü general oğlunun evində oğurluq baş verənlərdən sonra açılıb. İttihama əsasən Vüsal Mirzəyevə 167 min manat ziyan vurulub. Oğurluq hadisələri zamanı zərər çəkənlərə təxminən 2 milyon manata yaxın maddi ziyan vurduqları müəyyən edilib.